Respublika əhəmiyyətli Ucar-Zərdab-Ağcabədi avtomobil yolunun yenidən qurulması layihəsi Ucar şəhərinin girişindən başlayaraq 70 kilometr sonra Ağcabədi şəhərinin cənubunda R18-Mingəçevir-Bəhramtəpə avtomobil yoluna birləşir. Layihə üzrə mövcud yol oxu saxlanılmaqla yolun 3-cü dərəcəli yol parametrlərindən 2-ci dərəcəliyə təkmilləşdirilməsi işləri aparılır. Tikindi quraşdırılma işləri magistral avtomobil yolunda vətəndaşların rahat və maniyyəsiz hərəkəti dayandırılmadan inşaat, norma və qaydalarının tələblərinə uyğun keyfiyyətlə yerinə yetirilir. Layihə əsasən hər birinin eni 3,75 metr olmaqla iki hərəkət zolağından ibarət olan yolun ümumi eni 15 metrdir. Layihə çərçivəsində yol boyu 9 yeraltı keçiddən 7-si artıq inşa edilib. Layihəyə uyğun yol boyu 30 avtomobil dayanacağı da tikiləcək. Bundan başqa uzunluqları 20 metrdən 175 metrə qədər dəyişən 1-4 aşırımlı 7 avtomobil körpüsünün inşası aparılır. Sözü gedən körpü Körpülərdən ən böyükləri Mil Qarabağ kollektoru üzərində inşa edilən və 60 metr uzunluğa malik körpü, həmçinin yolun 50-ci kilometrliyində kür üzərində inşa edilən 175 metr uzunluğa malik 4 aşırımlı körpüdür. Hazırda körpülərin tikintisi istiqamətində işlər sürətlə davam etdirilir. Ümumilikdə yol boyu aparılan ümumi işlərin 57% tamamlanıb. Təbii ki, bu işlər sübut edir ki, yeni, müasir avtomobil yollarının tikintisi, mövcud yolların isə yenidən qurulması işlərinin həcmi və coğrafiyası ildən ilə artır. Regionların sosial-iqtisadi inkişafı ilə bağlı qəbul olunan dövlət proqramlarında bu sahəyə xüsusi yerin ayrılması dövlətimizin yeni yolların salınması məsələsinə nə qədər əhəmiyyət verdiyini aydın şəkildə göstərir. Bugün əminliklə söyləmək olar ki, son illərdə yol infrastrukturunun inkişafı istiqamətində icra edilən layihələr yolların müasir səviyyəyə çatmasına hər tərəfli imkan yaradıb və bu istiqamətdə əsaslı dəyişikliklərin yer aldığı prosesi hər bir vətəndaş öz həyatında hiss edir. Layihənin icrası həm də ümumilikdə yol boyu yerləşən yaşayış məntəqələrinin sosial-iqtisadi inkişafına böyük töhfə verəcək. Bölgələrin turizm, kənd təsərrüfatı potensialını da gücləndirəcək.